Salam aleyküm, mən ismim Kəmran Bik. Mən Data Oku Mərkəzində Visual Effect yönəlişində okuyumam. Mən belə gəyənəmə 2 ay oldu. 2 ay içində mən Premiere Pro, After Effect, Cinema 4D proqramalarında öyrəndim. Bizə hazırda Cinema 4D proqramasında işləşini başladıq. Hazır mən Cinema 4D proqramasında reklam neurolik işləb bərcək mən getdik. Təyyar oldu. Bir də mən hazır Banıçdan Coca-Cola'dan şişəli, yəni şişəli kolağa ötüş animasiyasını işlədim. Bu dərpanadın hərəkətlərini yine Cinema 4D proqramalarında işləyib qopman. Bu videorolikli işləşim üçün hazır 40 minutlik vaxtım getdi, ləkin bunu öyrənişim üçün özü 2 həftə içində öyrəngəmə. Mən siz orada görüb duran reklamalarım kində bolərdim özü başında sinemada işləngən, lakin özü bu proqrama içinə girib gəyəndən keyin bu əcələ kində məsləkini əngləb etdim. Mən gələcəkdə bu özü reklamalarını profesional ni dərəcəyə yetirişə maqsad qılğanmam. İmən xuda xalasa şu maqsadıma erişənəm.